بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تعسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قولي اللهم افتح لي فيه ابواب الجنان واغلق عني فيه ابواب النيران ووفقني فيه لتلاوه القران يا منزل السكينه في قلوب المؤمنين امين يا رب العالمين الله سلامه يكون سيز محترم hər kəsə. Rəbbimizə bir daha sonsuz həmdələr, sənəalar olsun ki, yenidən boynumuza minnət qoyaraq, ömürdən möhlət verərək, bu rəhmət, bələkət, məğfirətlə dolu olan Ramazan ayının növbəti günündə, yəni 20-ci günündə sizlərlə qarşılaşmağı, ilahi çalamları paylaşmağı və xüsusi ilə günün duasının şərhini və izahını sizinlə həm söhbət olmağı bizə lütf etdi. Bəli, artıq biz mübarək Ramazan ayının ikinci on günlüyünün bitirdiyi və günü-gündən artıq ay geridə qalaraq, ayın günləri geridə qalaraq qarşıda sayılı günlərimiz var. Çalışaq bu günlərin qadrını bilək və bu günləri fürsət bilək və əldə edəcəyimiz qəniməti çox və zamanında, vaxtında əldə edək. Bəli əziz tamaşaçılarımız, adətə üzrə günün duasının tərcüməsinə qısaca nəzər salıb və sonra müxtəsər izahı şərhi haqqında danışırıq. Bu gün mübarək Ramazan ayının 20-ci gününün duasında məsullarımızdan günümüzə gəlib çatan, əlimizdə olan dua bundan ibarətdir. Allahummaftah li fihi abwaab al-cinan. Ey mənim Allahım, bu gün mənim üçün behiş qapılarını, cənnətin qapılarını aç və ağliq anni fihi abwaab an-niraan. Ey mənim Allahım. Bu gün Cəhənnəm qapılarını mənim özümə bağla. Vəvəffiqni fihi li tilavətil Quran. Ey mənim Allahım, bu gündə məni Quran oxumağa müvəffiq et ya munzila səkînəti fi qulûbil mu'minîn. Ey möminlərin qəlblərini sakitləşdirən, aram edən Allah. Amin ya Rabbi, amin. Əziz tamaşaçılarımız, baxdığımız kimi, öncəki dualarda olduğu kimi, bu günün də duasının içərisində biz Allahdan 3 dua istəyirik. İlk öncə behiş qapılarının, cənnət qapılarının üzümüzə açılmasını, ikinci hissəsində cəhənnəm qapılarının üzümüzə bağlı olmasını bağlanmasını və üçüncü hissəsindəsə Qurani Kərimi oxumağı Allahdan istəyirik. Bunların hər biri haqqında qısaca sizlərlə bunu bölüşmək, paylaşmaq istərdim ki, bu günün duasında biz ki, ilk öncə Allahdan istəyirik ki, behişin qapılarını üzümüzə aç. Sözün həqiqi mənasında biz peyğəmbərlərimizin kalamlarına nəzər saldıqda, baxdıqda Məsələn, Şəbaniyə xutbəsində ay haqqında, mübarək Ramazan ayının fəzilətləri haqqında peyğəmbərimiz danışanda buyurur ki, bu ay bir aydır ki, bu ayda bexhistin, cənnətin qapıları açıq, cəhənnəmin qapılarısa bağlıdır. Yəni bexhistin qapıları mömin Allaha inanan, dində olan insanların Allahın əmrlərini yerinə yetirib, onu nə çəkin dediklərindən çəkinən insanlar üçün açıqdır. Və Cəhənnəmin qapıları bunlar üçün bağlıdır. Amma Cəhənnəm qapıları Allahı danan, inkar edən, müşrik, fasik, faciir insanlar üçün açıqdır. Və Allahdan biz istəyirik ki, Allahım, bu ayda Mübarək Ramazan ayı. Bu günündə behişin qapılarını aç və cəhənnəmin qapılarını bağla. Demək, açıq qapını insan üzünə bağlaya da bilər, bağlı qapını insan üzünə açı da bilər. Bunun bariz nümunəsi məsələ Hazrat Yusuf peyğəmbərin o hadisəsi ki, Allah Qurani-Kərimdə ki, əhsənül qəssas adlandırır, hekayələrin qissələrinin ən gözəli, ən yaxşısı. Elə oradan bir səhnəni istəyirəm sizlərlə bölüşən, paylaşam. Əlbətt onun kün onununu izləmisiniz. TV kanal vasitəsilə bizdə yayımlanıb, efir vasitəsi ilə orda Züleyxə ilə Həzrət Yusuf salamullah əleyhin o ki öz kənizdə Nəzəliha göstəriş verir, qapıları bağlayıb, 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 bağlayıb gəlirlər sonuncu bir otaqda. Züleyxan xanım öz fikrini ona ifadə edib, əməl mərhələsində öz yaylığını və ya hətta bir örtü, örpək orada olan bütün üzərinə atır. Həzrət Yusuf peyğəmbər onun səbəbini soruşanda Züleyxa xanım cavab verir ki, axı O bizim məbudumuzdur, pərəstiş etdiyimizdir. O baxa-baxa biz necə bu işi görək? Həzrət Yusuf peyğəmbər orada bir söz deyir. "Dir görmə və eşitmə qabiliyyətinə malik olmayan, görməydən və eşitməkdən məhrum olan bir üç üçün sən həya etdiyin halda Məni görən, eşidən, duyan və hətta qəlbimdən, fikrimdən belə keçən fikirlərdən ağah olan Allahdan mən niyə utanmayım? Mən niyə həyə etməyim? Və orada bağlı qapılara doğru qaçır. Yəni əgər Allahı unudub açıq qapıya belə getsən, qapı üzəvə bağlana bilər. Məsələn, nə qədər çətin durma düşənlərdə ilk öncə Allah yox O dostum, o qardaşım, məsələn, o tanıdığım bu məsələdə məni vəziyyətdən çıxardar deyə, bu işimi aşırar deyə düşünürsən? Bəzən də bizim elə sınağımız bu anda onlarla üzvümüz olur. 100-100 yüz həll edəcəyini bildiyin halda, amma sənin işinin öftəsindən gələ bilmir. Orda peşmançılıq hissi duyub, başı daşdan daşa dəydikdən sonra o həll edə bilmədiyini bildikdən sonra, əmin olduqdan sonra Allah'a yönəlirsən. Yəni bəzən açıq qapılar Allah'ı unudub bu açıq qapiyə gedib oradan özümüzə imdad yardım bilib bu düşüncə ilə yaşamış olsa, açıq qapı üzümüzə bağlana bilər. Allahı deyib, tək qüdrət qüvvə sahibi bu işdə yardımcı Allah ola bilər məni deyib, əgər Bağlı qapıya doğru getmiş olsaq, bağlı qapı bizim üzümüzə açıla bilər. Necə ki Hz. Yusuf peyğəmbərdə biz bunun təsdiqini və əməli şəkildə məsələmizə aid olan bir hadisə kimi sübutunu görürük. Və unutmayaq ki, əgər insan çətin anlarında, çətinə düşdüyükdə, hətta Heç bir qapının açıq olduğunu düşünmədiyi bir halda Allaha üz tutarsa Allah qapını insanın üzün üzünə açar. Və günün duasında da biz Allahdan istəyirik: "Allahum meftəh li fihi abwab al-cinan." Ey mənim Allahım, bu gün beheshtin qapılarını mənə üzmə aç. Yəni bu o mənanadadır ki, Allahım, o əməlləri etməyim ki, Açıq qapıları mən özümə bağlayım. Və ağliq ani فيه أواب النار. Ey mənim Allahım, bu gün Cəhənnəm qapılarını mənim özümə bağla. Yəni əslində o mənada ki, mən elə əməllər edib o bağlı qapını özümə açmayım, bağlı olaraq elə qalsın. Və 3-cü hissəsində Va vafaqni fihi li tilavatil quran. Ey mənim Allahım, bu ayda sənin səmavi kitabın olan Qurani-Kərimi oxumağa məni müvəffəq et. Yəni o gücü, o qüvvəti mənə ver ki, sənin səmavi kitabın olan Qurani-Kərimi oxuyum. Baxın əziz tamaşaçılarımız. Ariflərin haqqında qeyd elib yazıblar ki, Əgər onlar ayda bir dəfə Quran oxuyarmışlarsa, burada artıq, yəni Quran bu mənada Quranı bütöv bitirərmişlərsə, 30 cüzdən ibarətdir. Günə bir cüz oxuyarmışlarsa, amma Ramazan mübarək günlərində gecə-gündüz fürsət edib günə 10 cüz oxuyaraq 3 günə Quranı xətm edərmişlər. Yəni Hədislərdə də varımızdır. İmam Muhammed Baqir (əleyhissalam) 5-ci imamımız buyurur: "Qala İmamun-Naqir al (əleyhissalam) li kulli şey'in rabi'un və rabi'ul Qur'an şəhru Ramazan." Həzrət buyurur, hər bir şeyin baharı var. Və Qur'anın baharısa mübarək Ramazan ayıdır. Baxın, Bahar fəslində güllər, çiçəklər açaraq, bülbüllər cəh-cəh vuraraq təbiətin gözəlliyini, hüsünkar o yaraşığını və səsinin sədasını insana duydurur və hiss ettirir. Məs İmam Əli əleyhissalamın çalamında ifadəsində bu yer alır ki, hər bir şeyin baharı var və Qur'anın baharısa Yəni təravətlənən, daha çoxuna, çox oxunan, daha çox istifadə olunan vaxtdırsa, məs Ramadan ayıdır. Ona görə peyğəmbərimiz buyurur: "Əgər hər kəs mən ora ayətan və ya təla ayətan minəl Quran fi haza şəhr kə annəma xatəməl Qurana fi qeyrə haza şəhr." Hər kəs Bu ayda Qurani Kərimdən bir ayə tilavət etmiş olsa, oxumuş olsa, bunun bənzəri sanki digər ayda aylarda bir Quran xətm etmiş, bir Quran tamamilə bütöv bir, bir halda kamil şəkildə oxumuş olar. Və unutmayaq ki, ağa Rəsulullahın digər bir calamında Quran haqqında buyurur ki, "Nevvuru buyutekum bi tilavətil Quran." Evlərinizi işıqlandırmaq, nurlandırmaq istəyirsinizsə Quran oxuyun. Buyurur: "Nəvvirū buyutakum öz evlərinizi nurlandırın, işıqlandırın" bir tilavət el Quran. Quran oxumaqla hətta hədislərdə var. Əgər bir evdə Quran oxunarsa, o Quran oxunan evdə Allah bir hüzur verir. Orda olanların qəlbində bir aramlıq, toxtaqlıq, huzur yaranar. Necə yer əhli samaya baxanda ulduzları görər, hansı evdə Quran oxunarsa, göy əhli yer aləminə baxdıqda məs o Quran oxunan yerlərdən məkanlardan göy aləminə o nurun qalxdığını, o nurun ucaldığını Onlar da görərlər. Ona görə çalışaqın, Allahın səmavi kitabı olan Qurani-Kərimi oxuyağın, ona əməl edəyin. Və necə ki günümüzün duasında da məsumlarımızdan bizə tövsiyə olunub. İlk öncə 3 duanı qısaca xatırladaq. Allahım, bu gün behişin qapılarını üzümüzə aç və cəhənnəmin qapılarını bağla və sənin kitabın, Quranun Səmavi kitab olan Qurani-Kərimi oxumağa mənə müvəffəq et. Ey möminlərin qəlbində aramlıq və huzur yaradan Allah. Amin ya Rabbi. Əmən.